Arkadaşlığı hallar yoktu. Ve arkadaşlığı hallar yoksa ben necə iş güven benim yoktu. İkinci grup əlil olan Səlyan rayon sakini Bağrova Şöylə 2011-ci ildən aldığı əlillik pensiyasının 2021-ci ildə əsassız olaraq kəsildiyini bildirir. Hazırda da müxtəlif xəstəliklərdən əziyyət çəkən və tək yaşayan şikayətçi pensiyasının bərpa edilməsini istəyir. Mən Bağrova Şöylə Hüseyin qızı 66-cı il təbəllüdüm. Deməli 2011-dən ikinci grupa 50'li alırdım. Eğer de metekten geçirdim de, yani 50'li cilinden geçirdim. Şimdi ben aradasa 5 yıla kadar geçmişim. Ve bu 5 yılın ərzində 2011'de dayandırıldı. Ben 2011'de dedim, 2011'de 2021'de kadar da 10 yıl müddətində metekten geçmişim. Ve sonra da 2021'de ben pensiyam dayandırılır. Yani ki, nazirliğe gönderdim ki, yoxlanılsın. Ve yoxlanışın kaydasında mənə imtina kağızı gəlib. İmtina kağızı gəlib, imtinada da yazdım ki, normallar kaydasında doldurulmayıb. Ve şeydi, normal kaydasında doldurulmayıb ve ağırlaştırıcı hallar yoktu. Ve ağırlaştırıcı hallar yoksa mən necə iş güven mənim yoktu. Mənlə da öz bir şey, xəstəliyim, bax xəstəlik kağızlarım da, bu da hamı burada. Onkolojin, 2011'den onkolojin tutum diyeyim. Ola kistalarım kalım orada. Cərrahi əməliyyat olunmuşam. Ondan sonra, indi də ki, sümüyümlə problemlerim var. Və sümüyümlə problemlerin əlaqədə mən dərva dərmanımı dəyəndirmişam. Mən indi 4 il müddətində mənə elə bir ki, nəsər sədiyim. Ancaq elə başım qarşı bu sümüyümlə əlaqədə problemlerim. Hal-hazırda bu adam, mənim halam kızıdır, Bağırov şöylə, tək dana yaşayır, ata yox, ana yox, bunun da indiki pensiyalarını kəsiblər, bu kommunal xərcləri nətə ödəyəcək, hansı bununla ödəyəcək. Burada məsələn, bu pensiyalara qədər idi bu, pensiya alırdı, dövlətin kommunal xərcləri ödəyirdi. Hal-hazırda tək yaşayır bunu, işləmir, eləmir, ancaq pensiyayla dolan adam idi, fiziki qüvvəsi də yoxdur ki, gedib hardasa işləsin bu. Xahiş edirəm ki, bunu bərpa eləsin. Bəli, bax, bərfa eləsinlər. Mən xəstəliyimlə əlaqədar bu sümüklər. Karsitdə gəzirəm. Mən necə iş görə bilərəm ki? 3 kilo sveçlik ötməyə mənim qabiliyyətim yoxdur. Bir sözlə. Mən və ona görə də xahiş edirəm. Adiyyəti orqanlardan. Xahiş edirəm dövlət sosial fonddan. Nazirlərin fondu o şey. Əllərin bərfa mərkəzindən. Əllərin bərfa mərkəzindən xahiş edirəm. Və deyirəm ki, mən özünə əməl pensiyamın təzədən bərpa olunsun.